Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əvvəlki yaşayış yerinə qayıtmış və ya qayıtmamış məcburi köçkünlərə verilən vahid aylık müavinət 3 il müddətinə dayandırılır. Redaktor az xəbər verir ki, bu qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin hazırladığı böyük qayıdış dövründə vahid aylık müavinətin verilməsinə dair video çarxda əksini tapıb. Bildirilib ki, sosial müdafiə tədbirləri məcburi köçkünlərin əvvəlki yaşayış yerinə qayıtmasından 3 il müddətinə qüvvədədir. Sosial müdafiə tədbirlərindən biri kimi məcburi köçkünlərə vahid aylık müavinət də ödənilir. Əvvəlki daimi yaşayış yerlərinə qayıtması üçün şəraitin yarandığı vaxtdan 3 il keçəndən sonra əvvəlki yaşayış yerinə geri qayıtmış və ya qayıtmamış şəxslərə vahid aylık müavinətin verilməsi dayandırılır. Qeyd edək ki, müavinətin ödənişi Nazirlər Kabinetinin 2017-ci il 24 yanvar tarixli 11 nömrəli qərarı ilə tənzimlənir.